20 metrlik nərdivan divara söykənib. Nərdivanın aşağısı və divar arasındakı xt məsafəsi dəqiqədə 3 metr/sürətlə artır. Müəyyən bir t s furanında nərdivanın yuxarı hissəsi yerdən 15 metr məsafədədir. Yerlə nərdivan arasındakı teta bucağının bu anda dəyişmə sürəti nə qədərdir? Gəlin bunu çəkək. Birinci sual odur ki, bu problemi həll etmək üçün hansı tənlik bizə kömək edəcək? Daha sonra davam edərək problemi həll edə bilərik. Deməli, 20 metrlik nərdivan divara söykənir. Burada özümüz üçün divarı təsvir edək. Bu bizim divarımızdır. 20 metrlik nərdivanı da çəkək. Bu şəkildə olacaq. Bu 20 metrdir. Tutaq ki, bu da nərdivanın aşağısı ilə divar arasındakı x istə məsafəsidir. Bu məsafə x t-dir. O t değə də 3 metr böl sürətlə artır. Bilirik ki, x'(t) dx/dt ilə yininidir. Bərabərdir 3 metr. Bunu açıq yazacağam. metr böl dəqiqə. Zamana nəzərən x-in sürət dəyişməsini bizə veriblər. Müəyyən t0 anında nərdivanın yuxarısı yerdən 15 metr məsafədədir. Nərdivanın yuxarısı, aydınlaşdıraq. Bu məsafə burada y(t)dir y t t0 anında y t-nin 15 metr olduğu verilir. Onu burada qeyd edək. y t0 = 15 metrə. Burada yazaq. Bu y t0-dır. Tutaq ki, onu t0 anında çəkirik. Çünki bu vacibdir. y t0 15 metrə bərabərdir. Bizdən nərdivan və yer arasındakı teta bucağının sürət dəyişməsi soruşulur. Burada teta zamana görə dəyişir. Bu o anda nərdivan və yer arasındakı tenin funksiyası olacaq. Başqa rəngdən istifadə edək. Teta buradakı bu bucaqdır. Bu da tenin funksiyası olacaq. Bu cür qarışıq məsələlərdə tənliyi qurmaq lazımdır. Buradakı cəbri tənlik bir az trigonometriyə də əlaqəli olacaq. Diqqətli olaq. Burada hər iki tərəfin törəməsini almalıyıq. Baxaq. Yeri və nərdivan arasındakı bucağın sürət dəyişməsini tapmaq istəyirik. Nəyi tapmalıyıq? T0-da teta ştrixi tapmalıyıq. Nəyi tapacağıq? Bizə bəzi maraqlı nüanslar verilib. Zamana görə x-in dəyişmə sürəti dəqiqədə 3 metr sabittir. O anda y-in nə olduğunu bilirik. Burada əlaqə qura bilərik. Çünki bizə dx/dt verilib. O, x və t arasındakı əlaqəni tapmaq və törəməsini almaq üçün daha sərfəlidir. X və ya t-nın o an üçün qiymətinin nə olduğunu tapmaq üçün bu məlumatdan istifadə edəcəyik. Davam edək. X t tənliklə necə əlaqəlidir? Burada biraz trigonometriyadan istifadə edəcəyik. Hipotenuz vur cosinus t x-i verəcək. Yazaq. X t bərabərdir hipotenuz 20 metr. Çünki bu nərdivanın uzunluğudur. vur cosinus teta. cosinus teta. Buna tanın funksiyası olduğunu bildirmək üçün cosinus t teta da deyə bilərik. Bu birbaşa trigonometriyadan alınır. Sadə trigonometrik funksiyanın təriflərindən. Bu nə üçün lazımlıdır? Zəncir qaydasından istifadə edərək hər iki tərəfin törəməsini alaq. Sol tərəfdə x' t olacaq. Bu sağ tərəfə bərabər olacaq. Sağ tərəfdə nə qalacaq? Səncir qaydasından istifadə edərək tetayə nəzərən törəmə alaq. Bu -20 sinus teta t olacaq. Bunu teta' tyə də vurmalıyıq. T0-da x't-nin nəçi olduğunu bilirik. Sinus teta t-ni tapmalıyıq. Bunu tapacağıq, davam edək. t t0-a bərabərdir. x't t nə olacaq? o 3 metr böl dəqiqədir. Məsafə və radianla ifadə olunan bucaqdan danışırıqsa, cavabımız metrli olacaq. Bu 3-ə bərabər olacaq. Bu da -20 vur sinus teta t vur zamana nəzərən törəməyə bərabər olacaq. Sinus teta t-ni necə tapacağıq? Bizə verilən başqa məlumatdan istifadə edəcəyik. Ekranı bir az aşağı sürüşdürək. Yazaq sinus teta t0 T0 da olacaq. Çünki T T0-a bərabərdir. Necə olacaq? Sinus qarşı tərəf böl hipotenusa bərabərdir. Bu y T0 olacaq böl hipotenus 20 metrdir. Bu yT bərabərdir 15 böl 20 olacaq. Bu da 4/3-ə bərabərdir. Bunu burada 4/3 kimi yazaq. Bu vur 4/3 vur T-yə nəzərən tetağın sürət dəyişməsi Bunu həll etməliyik. Mənfi -20 vur 4/3 neçədir? Bu -10/5-dir. Hər iki tərəfi -10/5-ə bölsək, teta ştrih t bərabər 3 böl -10/5-ə bərabər olacaq. Bu da -1/5 deməkdir. Buradakı vahid radian böl dəqiqə olacaq. Dəqiqə hamsında var. Radian böl dəqiqə yazaq. Daha yaxşı olması üçün burada yazardım. Tapdıq. Maraqlı idi biz y-dən istifadə edərək sinus teta t-ni tapdıq. Ancaq qurduğumuz tənlik x və teta-dan ibarətdir.